Səciuq Türkləri öz adından Səciuq bəy adından götürülmüşdülər və Səciuqlar Oğuzların Qınq qoluna mənsub olublar. Onlar 11-ci əsrin 30-cu illəri, 1038-ci ildə öz dövlətlərini qurmuşdular. Amma dövlət qurmamışdılar öncə Səciuq bəy Oğuz dövlətində subaşı, yəni ordu başçısı vəzifəsini icra edirdi. Daha sonra Oğuz hökmdarları ilə münasibətlər pisləşdiyi üçün Səciuq Türklərinin köçü baş vermişdi. Onlar həmçinin İslam dinini qəbul etmişdilər və İslam dinini qəbul etməsi onların nüfuzunu daha da artırmışdır. Qəzənələr dövlətindən bilirik ki, 11-ci əsrin, ə, deməli, 1-ci yarısında Sultan Mahmud Qəzənəvinin dövründə onların Xorasan da məskunlaşmasına ə, icazə verilmişdir. Amma Sultan Məsudun dövründə Qəzənəvi Səlcuq münasibətləri kəskinləşmişdi. Çünki Xorasanda Səciuqların nüfuzunun artması Sultan Məhsudu narahat etmişdi. Bundan sonra Qəzənərlərin təzyiqi ilə üzləşən Səciuqlar 11-ci əsrin 30-cu illəri, 1038-ci ildə öz dövlətlərini qurmuşdular. Dövlət qurmamışdılar öncə Toğrul və Çağrı bəyin dövründə dövlət, yəni Səciuq Səciuqların gücü daha da artmışdı və onlar 11-ci əsrin artıq əvvəllərindən etibarən Anadolu arasında kəşfiyyat xarakterli yürüşlər edirdilər. Birinci Toğrul isə dövlətin qurulmasına nail oldu 1038-ci ildən 1063-üncüyə qədər Birinci Toğrul tərəfindən Selcuk dövləti idarə edilib və dövlətin banisi də odur. Selcuk dövləti 1038-ci ildə yarandı. Selcuk dövlətinin yaranması ilə e, paytaxt şəhəri Nişapur şəhəri paytaxta çevrildi və dövlətin paytaxt şəhərləri Nişapur Rey və ə, İsfahan şəhərləri olmuşdur. Nişapur 1038-ci ildə, yəni dövlətin yaranmasından 1043-cü ilə qədər, Rey şəhəri 1043-cü ildən 1073-cü ilə qədər, İsfahan şəhəri 1073-cü ildən 1157-ci ilə qədər ə, paytaxt şəhəri olub və paytaxtı Nişapurdan Reyə köçürən birinci toğrul, Reydən İsfahana köçürən isə birinci deməli şah olmuşdur. Səlcuq dövlətə yarandıqdan sonra da Qəznililər münasibət kəskin olaraq qalırdı və tərəflər arasında 1040-cı ildə Dəndənəkan döyüşü baş verdi. Dəndənəkan döyüşünün tərəfləri Səlcuq və Qəznili dövlətidir. Bu döyüş zamanı üz-üzə gələn hökmdarlar Səlcuqlarda 1-ci Toğrul Qıznəllərdə isə Sultan Məsuddur. Və Sultan Məsud Hindistan yürüşünü dayandıraraq Səlcuqlarla Dənləkan döyüşünə girmişdi və 1040-cı il Dənləkan döyüşü nəticəsində Səlcuqlar Qıznəlləri məğlub etdi və bundan sonra Xorasan tam şəkildə Səlcuqların nəzarətinə keçdi. Eyni zamanda Səlcuqların yeni işxallarına da yol açılmış oldu. Bu döyüşdən sonra ə, Birinci Türklər Sultan titulu verildi. Sultan titulu ilə təltif olundu. Və Dəndənlikan döyüşündən sonra Mərv qurultoyu keçirildi. Mərv qurultoyunun qərarı isə yeni yürüüşlərdir. Yeni yürüüşlər qərarə alınır. Bu yürüüşlərin istiqamətlərindən biri də elə Cənubi Qafqaz, Azərbaycan ərazilərində, həmçinin Bizans süələnə yürüüşlər də Qərar alınmışdı şərqə və qərbə doğru yeni yürüüşlər qərarə alınır. Birinci oğlun dövründə inzibati dəyişiklik əsasən paytaxt köçürülür. Bəyəqdə qeyd etdik. 1043-cü ildə paytaxt Nişapurdan Rəyə köçürülür. Rəy şəhəri paytaxta çevrilir. Bəs bunun səbəbi nə idi? Paytaxtın Rəyə köçürülməsinin yürüüşləri daha yaxın məsafədən idarə etmək Yəni yürüüşlərə görə paytaxt ə, Köçürülür Rey şəhərinə. Yürüüşlər daha yaxın məsafədən idarə etmək üçün paytaxt Rey şəhərinə köçürülür. Eyni zamanda Mərhultanın qərarında dedik ki, hədəflərdən biri Cənubi Qafqazdır. Cənubi Qafqazda ə, Azərbaycan əraziləri də bu yürüşə məruz qaldı və 1054-cü ildə 1-ci Toğrulun dövründə Rəv vadilər Rəvaadlərdə Vəhsudan hakimiyyətdə idi həmin vaxt. Əbləsvər Şavur, yəni Şəttadilər, Şəttadilər dövləti həmin ildə, yəni 1054-də tabe edildi və Tiflis müsəman əmrliyi. Onlar 1054-cü ildə Səcuqlar dövlətinə tabe edildi. Hər üçü Səcuqlar tərəfindən tabe edilmişdi 1054-cü ildə. 1055-ci ildə isə Abbastlı xilafəti və ya Bağdad xilafəti 1-ci e, toruldan Səccuq dövlətinə asala salındı. Bununla da xəlifənin əlində yalnız din hakimiyyət qaldı. Siyasi hakimiyyət isə türklərin əlinə keçdi və bundan sonra 1-ci torulda Şərqin və Qərbin hökmədarı adı verilmişdi. Bütün bu işğallar nəticəsində, bütün bu fətlər nəticəsində e, Amtərədən Fərata qədər olan ərazilər Səccuqlar nəzarətinə keçdi ki, bu da Səfəvi dövlətində Şah İsmail ilə birinci toğrulun oxşar cəhəti ola bilər ki, hər ikisinin işğalları nəticəsində Amdərədən Fərətə qədər olan ərazilər onların nəzarətinə keçmişdir. Növbəti hökmdar Alparslan 1063-cü ildən 1072-ci ilə qədər hakimiyyətdə olub. Onun hakimiyyəti dövründə əsas məqsədi ölkə daxilində türklərin bizliyini qoruyub saxlamaq və əsasən də əsas məqsəd Anadolu'nun Anadoluya daxil olmaq, Anadolu'nun Fətih məcəssəs məqsəd qarşını qoyulmuşdur. Alparslanın dövründə Tiflis, Qarş və Ani şəhərləri ələ keçirilmişdir. Həmçinin bayaq qeyd etdim ki, Anadoluya daxil olmaq üçün Bizansla üz-üzə gəlməli idi Alparslan və 1071-ci ildə tərəflər arasında Malazgirt döyüşü baş vermişdir. Malazgirt döyüşündə Səlcuq dövləti Bizans dövlətini məğlub edir. Onların qələbəsinə təsir edən əsas amillərdən biri Turan taktikası olub. E, Turan taktikasını tətbiq edən dövlətlərdən misal göstərə bilərik Böyük Hun dövlətində Mete Xaqan. Daha sonra Ağ Hun dövlətində Ağ Suvarxan. Daha sonra e, Səfəvilərdə e, I Şah Abbas. Onlar da öz müharibələrində turan taqqasından istifadə etmişlər. Həmçinin ə, Alparslan'ın qələbəsinə təsir edən digər ə, amillərdən biri ə, Oğuz və Peçeneklərin döyüş əsnasında Bizans ordusundan Səciqlər tərəfinə keçməsi idi. Çünki onlar da türk mənşəlidir və soydaş olduqları üçün Bizans ordusundan tərk edərək Səciq ordusunun tərkibinə keçmişdilər ki, bu da Səciqlərin qələbəsinə təsir etmişdir. Bundan sonra tərəflər arasında müqavilə imzalandı. Müqavilədə xəras maddəsi yer almışdı. Bizans deməli Səciqlər xərç ödəməli idi. Ki ehtiyac olarsa Bizans hərbi yardım etməli idi. Üç və əsas məsələ Şərqi Anadolu həmişəlik Türk torpaqlarına çevrildi. Bu müqavilədən sonra Bizans məğlub edilməsindən sonra Alparslan dövründə həmçinin Şirvanşahlar dövləti də Cənubi Qafqazda tabe Şirvanşahlar dövləti tabe edilmişdi 1066-cı ildə. Bununla da Şirvanşahlar cəz Azərbaycan Şirvan xalqının tabe edilməsi sərcuqlar Azərbaycanı işğalın başa çatdırmışdılar. Digər 2 dövlət, yəni Rəvadələr dövləti 1054-də tabe edilsə də sərcuqlar tərəfindən daxili müstəqilliyini saxlamışdı, amma 1065-ci ildə Alparslan Rəvadələr dövlətinin daxili müstəqilliyini də ləğv etmişdir. Alparslan müsəlmanların xilas cari İslamın Nuru adlandırılmışdı. Bu onun Şərqənadolu'nu fəth etməsindən sonra, bu uğurundan sonra ona Məsamələrin xilasçısı və İslamın nuru adı verilmişdir. Məlikşahın hakimiyyət dövrü 1072-1092-ci illərdə Səzuq dövlətini idarə edib və dövlət ən güclü dövrünü yaşayıb, dövlətin çiçəklənmə dövrü hesab olunur ki, bu da ən güclü dövrlər desək, xatırlasaq Ə, məsələn böyük məsələ Avropa Hun dövlətində Atilla, daha sonra Qəznelilərdə Sultan Mahmud Qəzneli, Axunlarda Mihrabulxan müqayisə edə bilərik ki, ən güclü dövrün yaşayıb, oxşar cəhətləridir. Məlikhan dövründə Konya, Ankara, Suriya, Fələstin əraziləri ə, dövlətə, Səciq dövlətinə birləşdirilir. Eyni zamanda 1073-cü ildə paytaxt Rey-dən İsfahana ə, köçürülür paytaxta yaşan sərci qoçumdarları birinci torlu və məlikşaftdır. Paytaxt 1073-cü ildə dəyişdirildi. On dövründə hərbi islahatı keçirildi və nizami ordu yaradıldı. Qeyr-nizami ordudan nizami orduya keçid baş vermişdi. Həmçinin pul və ticarət islahatı keçirildi. Burada istiqamətlərdən biri vahid ölçü, çəki pul sistemi bülakçılarda qazanxan ola bilər. Ə, Çində sinxxanında ola bilər ki, oxşar cəhətdir və tacirlərin tacirlərin bəzi rüsumlardan azad edilməsi. Bu qərarlar onun dövründə ə, iqtisadi inkişafa təkan vermişdir. Bu qərarlar nəticəsində iqtisadi inkişaf baş vermişdir Mərzxan dövründə. Sultan Səncər isə Məlikəhan dövründə həmçinin bunda qeyd edəcəyi Qara Xanlıq dövləti Qara Xanlıq dövləti astala salınıb. Qara Xanlıq dövləti astala salınıb və Alparslan Qara Xanlar üzərinə hücum zamanı ə, demək ki, sui-qəstə məruz qalıb öldürülmüşdür. Məlikəhan isə Qara Xanlıq dövlətini astala salıb onlardan xərac alırdı. Sultan Səncər 1118 min 157-ci illərdə dövləti idarə edib dövlətin sonuncu hökmdarıdır. Sultan Səncərin dövründə Qara Xanlıq və Qəznəlilərlə uğurlu müharibələr aparılmışdır. Qara Xanlarla müharibə aparılması onun Məlikşahla oxşar cəhətidir. Xarici siyasətdə Qəznəlilərlə mübarizə aparması isə 1-ci Toğrulla oxşar cəhətdir xarici siyasətdə. Amma onun Qarakitaylara məğlub olması Müslüman əhali arasında onun nüfuzunu ciddi şəkildə zədələmişdir. Dövlətin zəifləməsi, saray çəkişmələri, ara müharibələri və tutulmuş ərazilərdə isyanlar və səli bürclər nəticəsində Səccuq dövləti zəiflədi və 1157-ci ildə süqut etdi. Onun süqutu nəticəsində ayrı-ayrı sultanlıqlar, Qonyə, Suriya, Qirman əvvəlki dövrlərdə ata bəylər, yəni 1250-dən öncə parçalanmağa başlamışdı. Ata bəylər dövlət, İraq Səciuq Sultanlığı kimi dövlətlər meydana gəlmişdi. Torpaqverici siyasətində isə ikta torpaqları Səciuqlar dövründə ən geniş yayılan torpaqlardır, amma bu torpaqlar bu torpaqlar daha öncədəndir Azərbaycan ərazisində var idi. Sadəcə Səciuqlar dövründə ən geniş yayılmış torpaq mülkət formasıdır. Xidmətə görə verilirdi. Hər zaman ki kimi xidmətə görə verilirdi bu torpaqda. Və ə, bu torpaqların ən çox faydalanması demək şahın dövrünə təsadüf edir. Xidmətə görə verilirdi. Uç torpaqları isə Səciuqların tətbiq etdiyi yeni torpaq növüdür. Deməli bu torpağın tətbiq olması 11-ci əsrdir. Və xidmətə görə. Eyni ikta kimi xidmətə görə paylanılır. Amma ə, sərhəd bölgələrində sərhəd bölgələrində uçqar sərhədləri qoruyan sərkərdələrə xidmət müqaviləsi verilir. Deməli, bu iki torpağın oxşar cəhət xidməti görə verilməsidir. Fərqli cəhət ikta ikta Azərbaycanında 7-ci əsrdə ərəblər tərəfindən tətbiq olunub, amma uç torpaqlar isə 11-ci əsrdə səciqular tərəfindən tətbiq olunub. Üşür isə torpaq vergisi idi, onda 1 vergisi və torpaq və ya məhsul vergisi, üşür vergisi adlanırdı.